nədirsə, qızıl oğramışam. Başqaların uşaqlarını zəhərləməmişəm ki. Bittin, qudulmusan? Başın gecələnir. Ax, bunun təzyiqi yox idi. Sən get həkimi çağır, mən buradayım. Nə oldu sənə? Tez olun doktor, gəlin bura. Gülarə xanımın halı pisdir. Nə olub ki? Deyəsən təzyiqi düşüb, yıxılmışdı. Gətirib palatada uzandırdıq. Çevirin onu. Tez. Gömeyelim. Gömeyelim. Yavaş, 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 yavaş. Aha, biraz da. Saklan, saklan, saklan. Yaranı yumak lazımdı. Tez. Ləvazimatları getir. Ercek. Ercek'e ver. Tez. Kaçı. Tampon. Yara çox dərin deyil. Yaxşı ki, şah damara toxunmayıb. Yoxsa vəziyyətin lap pis olardı. Sən də biraz ehtiyatlı ol da. Fikir deyilim. Ayağım qapıya ilişdi yıxıldı. Önümdə dikiş maşının dəmiri vardı. O da aldı altında. Amma Gülarə xanım, bu heç dəmir yarasına oxşamır axı. Bəlkə... Mən dedim ki, yıxılmışam. Şükür Allah'a, şükür ki, yaxşı qutardın sən Gülarə xanım.
gel biraz pencerenin kabağına. Sana hava değsin. Gözünü teşekkür etsin. Çay istersen. Binalardan baxanda bura ilə görünür ki, elə bil ki, bizim həyat ovucun içindədir. Əcəb söz dedi. Bizim həyat. Doğrudan. Hərdən adam elə gəlir ki, bura bizimdir. Həmişə də bizim olacaq. Eviniz kimi. Burada yaşamışıq, büyümüşük. Burada da öləcək. Burada niyə ölürük? Sən də nəs gətirmə. Bayırdə bir sənə gidişim var. Sağlıq olsun çıxan. İki nəfərlə yaxşı haqqı sağlıq. Amma mən inanmıram ki, buradan çıxacağım. Təsəvvür eləyə bilmirəm ki, o divarlara nə vaxtsa çöldə baxacağım. Çıxandan sonra da hiç inanmadan gəlməyəcək ki, nə vaxtsa bu divarlara içərdən baxmışsan. Həyat adamın fikirlərini tez dəyişir. Bir fikirləş. Bax, orada yaşayan adamlar hər dəfə eyvana çıxanda aşağıda bizim həyəti görürlər. Allah bilir, nə fikirləşirlər bizim haqqımızda. Nə fikirləşəcəklər? Fikirləşirlər ki, bunlara bax, həyatlarını qadın qoyublar. Biri baş kəsəndi, biri qatildi. Allah, əvvəllər mən də orada yaşasaydım, elə elər ki, rəşərdim. Mənə rəblər mümkün, mənə yar olacaqsan. Aləmdə mənə kes. Əcəb yaxşı səsin var. Getdin Gülarənin yanına. Allah köməyin olsun. Yaxşı ki, girdin araya. Xəcəb. Neçə vaxt səndən bir söz soruşmaq istəyirəm. Amma hər dəfə də dirəməş qalsın. Bura təzə düşəndə yadva gəlir. Gülarə ilə bir dağa dalaş olmuş deyə. Onda sən Gülarəni hiç yaxşı tanımırdın. Özə sənə nə boyda yaxşılığı keçib. O, Sibin narkotikdən qutarmaqda da elə onun əziyyəti az olmayıb. Gecələrdə yanında qalırdı ki. Nə məsələ idi?
Ne bileyim. Her şey öyle üst üste geldi ki. O vaxt məni bağlamışdılar axı əl qolumu. Ürəyim partlayırdı. Həmişə də bir şey fikirləşirdim. Gülara, nəsə şirkətləri vardı, nə var idi bilmirəm, dərmanzad məsələsi. Ona görə mənim bacımın nəvəsi də zəhərlənib öldü. Elə bir məqam axtarırdım ki, tutum onu. Əlimdən güclə aldılar. Amma heç mən inanmıram ki, orada Gülarənin əli olub. Mən də inanmırdım. Amma onun şirkəti idi də. Amma hələ də hirsim soğumayıb ona. Amma görürsən, dara düşəndə yenə də köməyi olacaqdı. Hə, demirəm, pis adamdır. Amiyə kömək edir. Mənə də yaxşı müalicə eləmişdi. Xeyli babatlaşmışdı. Hamı ərə gedər. Əli bala batar. Ağ günə çıxar. Bizimki də oturtdu mən narkotika. Öz predozirovkadan öldü getdi. Mən də düşdüm bura. O vaxtın zırzıbirləri də qalıb içimdə. Min dənə xəstəlik salacağım. Çorba görə uğraş. Salam Gülara. Gedirsən. Deyəsən biraz babat olursan, ha? Hı. Yaxşıyam, pis deyiləm. Yaram da ağrıtmır. Sənə dediyim əsanı getmişim. Rəhmətli nənəmin idi. Arvad nə ayaqlarında duz var idi, ölənə qədər bununla gəzdi. İndi qalıb evdə toz basıb. Əl işinə oxşayır. Çox da ağır deyil, yaxşıdır. Deməli, rəhmətli nənəmin. Sən düşər düşməsə olar. Mən də gedirəm aralardan tapıcam. Ay qız, sən özün cəmaatı Əzrailin əlindən alırsan. Əzrail sənə yaxın düşər. Yaxşıdır. Belə daha rahat. Sağlığından sonra qaytarım gətirəyim. Yox. Bu yadigar qalsın. Gülü. Sən mənim canım düzündür. Doğrudan yıxılmışsan. Bəlkə başqa söhbətdir. Sizin üçün nə fərqi var? Yıxılmışam. Dikiş maşının dəmiri var. Yox, bəyək həkimlə rəisin yanında deyirdi ki, Gülarə xanımın yarası yıxılmaq yarasına oxşamır. Dərin kəsikdir. Qələt eləyir. Mən dedim ki, yıxılmışam, deməli yıxılmışam. Yəni, mənim sözüm sizin üçün bu qədər ucuzdur. Yox, Allah eləməsin. Özün bilirsən ki, sənin xətrini nə qədər çox istəyirik. Amma əgər başqa şeydirsə, araşdırmaq lazımdır. Sənə görə deyirəm, and olsun babamın cəddinə. Birdən nəsə olar, yenə sənə bir şey eləmək istəyirlər. İndidən qabağın alaqda. Mənə görə qorxursunuz. Hə də, elə bayaqdan onu deyirəm. Sənə görə narahatıq. Sən
Eğer başka söhbət varsa çekimini açıq de. Kimi gösterse ciğerini çıxartarıq. Ya lazım değil, çok sağ ol. Reisi de ki araştırmalı hiç de yoktu, tesadüftü. Eğer lazımdırsa gelip bir tane izahat yazın. Ne diyeyim vallahi, özüm bilinmesine ettim. Yaxşı, ben gidim. Bir şey lazım olsa haber gönder. Ulan niye demedin ki? Lazım değil. Nasılsa bir iki güne çıkıp gelirik. Eğer olanı desem, onu da gerek prokurorluğa yazsınlar. Oradan da dökülüşüp geleceğiler. Suikast maddesiyle şaşacaklar, istintak başlayacak. Kızların gönlü karar yiyecekler. Dindirmeler, tehditler. Başlarını oynatacaklar. Onsuz da Allah'ım. Bedbeht bendeler idi. Çağırmıştın beni. Xeyrola, ne meseledir? Sen bilmemiş olmazsın. Bana dəqiq söz lazımdı. Gülara da oradan yıxılır. Yoxsa vurublar. Mən ne bilim? Git özündən soruş da. Özü deyir yıxılmışam. Ama yalan deyir. Məncə başka meseledir. Burada hamımız onun xatirini çok istəyirik. Heç kəs də istəməz ki, başına bir iş gəlsin. Özü 4-5 gündən sonra çıxıb gedir. Eğer suiqast məsələsi varsa, biz bilməliyik, ölçü götürməliyik. Yoxsa Allah eləməmiş təkrar olar, bu dəfə salamat qutarmaz. Mən bilmirəm. Heç nədən xəbərim yoxdur. Bir də ki, nə yapışım sənə yaxamla? Mən sənin üçün su qazadan. Ay kız, kim deyirsən su qazan? Söhbət Gülara'dan gedir. Onun için soruşurum. Bildiğin bir şey varsa açıq de. Neye deyirsən, kimi canına deyirsən. Andicim, söhbət öz aramızda kalacak. Heç kim bilmeyecek. Onun başına bir iş gəlsə, yaxşı olar. Az yaxşılığı keçib sənə. Məsələ yaxşılıqda deyir. Doğrudan heç nə bilmirəm. Sizə nə deyib, bizə də onu deyib. Yıxılmışam, dəmir batıb. Vəssalam. Yalan deyirsən. Gözünün içine kadar yalan deyirsən. Bilirsən ama demirsən. Solmaz. El çek de məndən. Qırıl da. Heç nə bilmirəm. İstəyirsən cəza ver. Nə istəyirsən elə. Xəbərim yoxdur. Onsuz da heç nə deməyəcəm. Thank you.
Yaş buyur Kevsa. Sen kim bəxtəvər deyirəm ki? Hər ay yoldaşın gəlir, uşağı görürsən. Kızın necədir? Bilmiyorum. Xəbərim yoxdur. Yağışdan çıxmamış yağmura düşdüm. Nə olur yenə? Zibilə düşmüşəm. Nə zibil? Solmaz çağırmışdı yani. Soru sualı edirdi. Gülarənin vurulması ilə yox. Deyəsən, məndən şübhələnir. Səndən? Hansısa qancıq zibilini üstümüzə atmaq istəyir. Oxşatdın, yoxsa elə Gülarənin şəkli idi? Birinci fikirləşdim bəlkə. Başqa adamdı amma. Öz aramızda sen o lopa bu kedi boşuyor. Ama doğrudan yalan okşuyor ona. Yadında da Gülare olmasaydı çoktan çürüyordun toprağın altında. Yadımda da. Ve başımda fırlanır bu fikir. Görsün ki Laren kim burada? Yani bizimkilerden değil. Bizimkiler onun başına and içildi. Ben öyle gel ki bayırdaki işleriyle alakadardı. Haberimiz oldu da. Olmaz. Beni çekmişti o kadar. Bir de sen benden şüphelenmiş. Ama ben elimden şüphelerdim. O gün Subra'yla danıştım. Bir Elmira'nın yanına baldızı gelmişti. Neyse, sinirlaşırdılar.
gizlince şekil gösterip ona. Şekil Gülaran şekliydi. İt kızı bunu bu vaktacan bize niye demiyordun ha? Öyle ben de soruştum. İyi vallahi. Hele bildim hekim zat soruşur. Bu meseleni öz aramızda halledemeliyiz. Yoksa it dert ökülü bir geleceği bura. Bizim de kabahtır bu hanım isteye meselemiz. Belki hem çekim onu kırar. Esnat zorlar. Ağlar mənlik değil. Təzə gətiriblər mənim üçün. Bir blok veririm ona. Məsələni xətm eləyək. Ah, ləzzət. Getirdik. Çok sağ ol. Buydu sen vacip şeyin. Ben buraya niye getirmişsiniz? Bu gancıklı yüzü olmağa. Çık sesi ver. Eşim güzüm. İndi sen bu üzüvi sigaretle dərimə deşik eləsən. Ne necəsin ha? Bayırda kime lazım olacaksın? Dubai ne deş? Bahçede de pula gitmez. Mene parmak gösterirdin. Konca. Dedim seni görüşecek. Dedim. Dedim gözü çıkaracak. Bilirim Gülaren kim bura? Gülare kimdi? Gülare gitti. Kim vurup Gülaren'i? Kim vurup Gülaren'i? Ben nereden bileyim? Kim sipariş verip? Benim işte haberim yoktu. Yalan değil sen de anlaşıldı. Haberi yoktu. Dur ya. Bu şekil neydi görsek yine? Ne şekil? Baldızımın sana gösterdiği şekil. Ha? Ben hiçbir şekil görmemişim. Görmemsen ha? Ne için yani görmemsen? Zibili bizi bizim üstümüze atmak istiyorsan ha? Ha? Gancık. Ha? Bitti kurdu bura tökmeyi istiyorsan ha? İşte de haberim yoktu dedim. Alarsan. Alarsan boynuma. Yakışı alarsan boynuma. Onu niye bura uzatmışsınız? Gülü seni bu vurup. Ne işin var? Ne pisliğin geçmişti sana? Dilin yoktu. Bayağıdan sakaz alıp. Almak boynuna ki. Biz de bilek göre kimdi zakaz eleyen. Baldızım gelmişti. Dedi eylemesen. Başımıza oyun açacaklar. Uşağım.
uşağım onların əlindədir. Baldızımı nəri bilir? Onunla danışıblar. Baldızın əri kimdir? Böyük adamdır. Narkomanın biridir. O götürüb boynuna. Nə qədərsə də pul alıb onlardan. Mənə dedilər ki, eləməz. Uşağımın özünü bir də görməyəcəksin. Sən də razılaşdın ki, gülünü öldürəsən, hə? Vallahi. Ölüm söhbəti olmamışdı. Dedilər ki, elə belə İngilvari yarala. Qorxutmaq üçün. Buraxma, rədd olub getsin. Belə buraxmaq getsin. Dərsini verməyək. Yox. Lazım deyil. Yoxsa bir şey olar buna. Təzədən özünüzü zibirə salarsınız. Rasime Abdülazimova. Эльмира Агаева. Thank you.
Lara Kurbanbəyli. Sağ olun. Teşekkür ederim her şeye göre. Sağ olun. Ahır ki. Ayağı ne oldu? Hiç yıkılmış. Dün telefonla danışında işini demedin ama. Götür şeyleri gidin. Bir yuma sekiz mi aldın? Ben sen de aldım. Sen öldürmek istediler seni. Gördüler ki bunların güçlü işlerine burun soğurarak öyle badalağı vurdular ki.